Ad, günün mübarək papçıqa. Gözdə mən də çəkim paylaşım. WhatsApp? Sən bu paylaşdıqların məndə görünmür. Aa, mənim paylaşdıqlarımı ancaq kontaktdaşlar görə bilər. Tanımadın məni? This is Elon Musk. Mələmi, miriş! Hə, hə! Sizə mən 1000 dəfə demişəmə belə yığıncaqlar eləməyin. Sonra eşidib o da gəlir. Gəlsin də papıçka, nə olacaq ki? Bəs yaxşı, adına klasikanı. Sənlə bizim cavanlığımız var idi. Heyf o günlərdən adına klasik, heyf. Bir şərh istəyim, daha sonra suallarım var. Biz buyurun. Biz internet bu sosial şəbəkədə çox da populyar deyilik. Yəni çox da deyəndə ümumiyyətlə istifadəçi deyilik. Yəni Afaq xanım da, mən də, Rafael hər dəfə istifadə edirik. Çox yadı yaxşı. Mən TikTokda hansı sosial şəbəkədə varsınız? Mənim aram yoxdur. TikTokda. Hə. O Şirzadır, mənim o yad bir mövzudur mənim. Hansı sosial şəbəkədə varsınız bəs? Hansılardan istifadə edirsiniz? Mənim Instagramım var. Yəni. Amma o şiir atmaq zadı, o da çox yad bir mövzudur. Ona hətta müşkün bizə konsertdə o bir dəfə bizə də o mövzu var idi. Yazanda çox yad, qəribə bir şeylər. Qəribə bir şey gəlir. İnstagramınız var, TikTokunuz var, Facebookunuz var. Var, amma canlı üçün yoxdur. Yəni, sadəcə videolar var. Ha, bəs Adna Klasik necə? Adna Klasik onu bir müddət bütün o sinif yoldaşlarını tapmaq üçün var idi. O da indi var ümumiyyətlə o. Ona görə tənha oturmuşdu bir kənarda. Hə də, yəni. Bəs Cəlal bəy, sizdə hansılar var? Məndə Facebook, Instagram, TikTokda yox. TikTok var. Amma canlı atmıram. Canlı açmıram, çoxsunu da izləmirəm. Anladım. İzləyirəm, yəni baxır yaxşı idmançıları. Aça bilərəm, əlbəttə ki, aça bilərəm. Prosta idmançılara necə deyim, elə də yəni orada qiymət, yəni sizdə necə? Orada siz də mənə bağışlayın, orada görə nəsə oyunbazlıq eləyəsən ki. Mən TikTokda canlı yayımdan Buzona kəndindən bir gənc istedad var. Şirəli. Şirəli Bakılı adında. Muğam ifadçısıdır. Mən oradan onu canlısını izləyib yazılmışam ona. İzləmişəm, bir gün dostumuz var və Buzonada da konsert olanda məni dəvət elədi. Getdim mədəniyyət evində, çox gözəl bir konserti keçdi. Bu heç də pis şey deyil. Bir də görürsən ki, bəli, canlı ifa açır orada, muğam oxuyur, hamı qulaq asır, böyük məmnuniyyətlə. Bu da var da, amma mövzudan kənar bir sual. O butulkanı ora necə qoymusunuz o ilə qal? Mən də bu yaxda ona baxıram. Bir dənə onu çəkin zəhmət. Ay, nə elədiniz? Bir də Rafael bəy, bir də onu elə qoyun. Mən onu altına da baxdım. Onu necə eləmişsin? Bir də onu çəkin. Şey, saqqız şey edirdi, yapışdırdı altına. Suyla. Aa, yapışdırdı. Suyla urqulovkasını tutursa. Doğrudan ya. Yo, suyla sadəcə təzim. Altında heç nə yox. Nəsə olası, yox, dar ye. Mövzudan kənar oldu, amma bayaqdan gözüm oradadır ki, necə ilə qalıb. Və bir şeyin özümə cəlb edəm. Bəs necə, necə, sujeti bəyəndiniz, Afaq xanım? Onu axırda deyərik də. Biz başa düşürük, uşaqlara bu mövzu tapşırıq verilib. Yəni, bunlar da o çərçivədən çıxa bilmirlər də. İndi, TikTokdur ən çox
danlanılan, belə müzakirə olunan, sonra bütün günü onlayn olmaq, bütün günü evdə adam olmağına rəğmən o ev ailə bir-birini görmür. Yəni bundan o yana gedə bilmirlər də uşaqlar. Bunu da qınamalı deyil. Amma mövzuya uyğun, tapşırığa uyğun uşaqlar əllərindən gələni eləyirlər. Yaxşı olub olmamağı Allah kərim, bəlkəm qarşıda yaxşı video gözləyir bizi. Bu soran. Ola bilər. Çünki Afaq xanım hələ ki indiyə qədər qanı qaraldı. İndiyənə qədər bu 4 dənə video izləmişik. İstəyərik keçək 5-ci.